artıq 2 aydır iştahası küsüb, yiyə bilmir, narahatçılığı var. 3 ay əvvəl dişini düzəltdirib, diş taxdırıb özünə. Ondan sonra xəstəmizdə tədricən həm narahatçılıq, həm ürək bulanma, həm depressiya yaranıb. Dişi taxdırandan 2 gün sonra oldu bu narahatçılığı? Həmin günü. Elə həmin gün? Həmin günü biraz stres yaşanıb. Bəli. Ondan sonra dişimi çıxartdım bir müddət. Bəli. Ondan sonra dişimi taxandan, taxmamışdan elə yeməkdən kəsilməyə başladım. Get-gedə heç nə yemədim. Təmiz yeməklərdən irgənməyə başladım. Ürəyim dolmağa başladı. Aydın xanımla sosial şəbəkədə izlədik. Məndə olan problemlər bir xanımda da tapdım. Onda da var idi bu problemləri. Aydın xanım müalicə eləmişdi. Bunda qoxu cürbəcür xoşa gəlməz iylər olur burnunda. Ona görə həm ürək bulanma, həm də qoxunun dəyişilmiş patoloji qoxu iylər gəlir burnuna. Pis iylər gəlir. Pis iylər. Bəli, ona görə də... Bu iylər həqiqətən mövcuddur, yoxsa? Bunun üçün mövcuddur. Həqiqətən mövcud deyil. Narişeniya olduğu üçün, pozulma getdiyi üçün xəstəmizdə patoloji iylər var. Ona görə çox şeyləri də həm də o burnuna cürbəcür pis qoxular gəldiyi üçün yiyə bilmir, iyrənir, ürəyə bulanır. Və biz panoram rentgen elədik. Panoram rentgendə stomatoloq baxıb, elə ciddi bir şey yoxdur, amma yəni dəyişikliklər var. Müalicələr təzə başlayıb, amma əvvəlki nisbətən fərqi var. Mətbəxə girə bilirəm, iyilərə çox reaksiya vermirəm. Artıq stol başında otura bilirəm, bəzi yeməkləri yiyə bilirəm, çayları azad içə bilirəm. Əvvəlki bəyəkları heç cür ağzıma yemək apara bilmirdim. İndi stol başında otururam. Yeməklər pişəndə mən qasıb yemək iyi olmayan yerdə otururdum. İndi yemək pişir, evin içində rahat otururam. Yəni süfrə başına keçirəm. Amma o yeməkdən tam axıracan yiyə bilmirəm də. Axıracan məni tutur, orada saxlayıram. Sərbəst yer yiyə bilirəm, sərbəst gəlirəm. Məkanlar özüm sərbəst qalxıram. Hakimxanım Allah can sağlığı versin. Məndən ciddi məşğul olur. Mən hətta üzr istəyirəm, hamama özüm sərbəst girib, özüm sərbəst çıxmışam da, çıxmışam da. Sonra gəlinəcək heç nə edə bilmirdim. Daca yerməyə belə halım yox idi. Mənim qalma alacaq, sağlıq verirsin, Allah onu bizim millətin üstündə nəsə eləməsin. Çox sağ ol. Baxın, görürsünüz, bel yırtığı ilə gəlir xəstələr, ağrıdan ölür, tərpənə bilmir. Həmişə yox, çox hallarda amma yırtıqdan olur ağrı. Tamam, ayrı bir şeydən olur. Orada çanaq sümüklərin yerləşməsindən, bel fəqərlərin yerləşməsindən, bağların qurmasından, əzələrin özünün miyazitindən. Yəni, bunu artıq həkim bilməlidir də. Hamısında simptom eynidir, əlamət eynidir. Amma mütəxəssis bunu aydınlaşdırır ki, nədir?